Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə Çin Xalq Respublikasının sədri Si Jinping arasında telefon söhbəti olub. Çin Xalq Respublikasının sədri Si Jinpingin Prezident İlham Əliyevə zəng etməsi dünyanın böyük iqtisadi gücə sahib ölkəsinin Azərbaycana xüsusi münasibətinin göstəricisi sayılır. Çin-Azərbaycan əlaqələrinin inkişafının təməl tarixi var. Məhz bu tarixi əlaqələr zaman keçdikcə müxtəlif istiqamətlərdə sıx əməkdaşlığa çevrilib. Tarixən Azərbaycanın İpək yolu üzərində yerləşməsi Çin və Azərbaycan arasında tarixi əlaqələrin də olduğuna dəlalət edir. Bölgədə hadisələrin son 30 ildəki inkişafı və Azərbaycanın bu hadisələrin gəlişməsindəki mövqeyi Çin tərəfindən dəstəklənir və Çin Xalq Respublikasının sədri özü Azərbaycan prezidenti ilə görüşdə də Azərbaycanın siyasi addımlarını dəstəklədiyini bildirmişdi. Bu tarixi əlaqələrin canlandırılması yalnız Azərbaycan öz müstəqilliyini elan etdikdən sonra mümkün olmuşdu və 1991-ci ildə müstəqillik elan olunduqdan sonra ilk dəfə 1994-cü ildə Prezident Heydər Əliyev Çinə rəsmi səfər etmişdi və daha sonraki dövrlərdə Prezident İlham Əliyevin Çinə son 5 il ərzində 2 dəfə səfəri olub və bütün bu səfərlər və eləcə də Çin tərəfindən irəli sürülən layihələrdə Azərbaycanın fəal iştirakı, eləcə də Azərbaycan tərəfindən irəli sürülən regional layihələrin Çin tərəfindən dəstəklənməsi onu deməyə əsas verir ki, Çin-Azərbaycan münasibətləri etibarlı istiqamətdə və yüksək səviyyədə inkişaf etməkdədir. Əməkdaşlıq həm də son bir ildə baş verən COVID-19 pandemiyası mübarizədə də özünü göstərdi. Azərbaycanda peyvəndləmə məsələsində Çin istehsalı koronavirus vaksinin tətbiqində də özünü biruzə verdi. Müxtəlif istiqamətdə olan əməkdaşlıqlara baxanda Çin-Azərbaycan münasibətlərinin siyasi tərəfi də görünür. Çin Xalq Respublikasının Azərbaycana münasibəti və Azərbaycanın atdığı siyasi addımlara pozitiv münasibəti Azərbaycan üçün böyük siyasi əhəmiyyət daşıyır. Çin və Azərbaycan respublikaları beynəlxalq səviyyədə, bütün beynəlxalq təşkilatlar çərçivəsində bir-birini dəstəkləyirlər. Bu, həm siyasi mənada, həm iqtisadi layihələrin həyata keçirilməsində, həm mədəni-humanitar əlaqələrin inkişaf etdirilməsində hər iki tərəf qarşılıqlı marağını dəfələrlə bəyan ediblər. Bütün beynəlxalq təşkilatlarda keçirilən müzakirələr zamanı münaqişənin davam etdiyi 30 il ərzində Çin Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib. Bu öz-özlüyündə Azərbaycan tərəfindən də Çinin bölgəmizlə bağlı layihələrinə adekvat reaksiya verilməsi və yəni dəstəklənməsi üçün mühüm bir baza əsas yaradırdı. Layihələr deyəndə burada iqtisadi istiqamət də var. Çinin Avropa ilə əlaqələri məsələsinə baxaq. Görünür ki, Azərbaycan nəhəng iqtisadi layihələrin icrasında iştirakçı çevrilib. Çinin Avropa ilə əlaqəsini yaratmaq baxımından Azərbaycan Çin üçün əhəmiyyətli ölkələrdən biri və regionda birincisidir. 2013-cü ildə Çin tərəfindən irəli sürülmüş bir kəmər bir yol layihəsinin dəstəkçisi kimi Azərbaycan yerləşdiyi regionda Çinin irəli sürdüyü layihəni dəstəkləyən bir sıra regional layihələr həyata keçirib. Məsələn, Bakı-Tbilisi-Qars dəmir yolunun işə salınması, eləcə də Bakı-Dəniz Ticarət Limanının tikilməsi və Trans-Xəzər nəqliyyat marşrutunun işə salınması birbaşa Çinin irəli sürdüyü bir kəmər bir yol layihəsinə dəstək kimi dəyərləndirilə bilər. Və Çinin Azərbaycanla bu bölgədə münasibəti onun Avropaya birbaşa çıxışını təmin edən ən qısa yoldur. Və bu baxımdan Çin-Avropa münasibətlərinin inkişaf etdirilməsində və bu münasibətlərin daha da bir-birinə yaxınlaşdırılmasında Azərbaycanın rolu həm Avropa İttifaqı üçün, həm də Çin üçün mühüm əhəmiyyət kəsb edir. Çinin Avropa ilə beynəlxalq iqtisadi layihələrdə iştirak etməyi Azərbaycanın Çinlə öz aralarındakı iqtisadi əlaqələrə də təsir göstərib. Hal-hazırda Azərbaycanda Çin investisiyalı 120-dən çox şirkət fəaliyyət göstərir və torpaqların işğaldan azad olunması ilə bağlı Çinin bölgəmizdəki iqtisadi fəallığı daha da genişlənə bilər. Və digər tərəfdən Zəngəzur dəhlizinin açılması da öz növbəsində Çinin bir kəmər bir yol layihəsinin davamı kimi, dəstəyi kimi fəaliyyət göstərəcəkdir. Bu baxımdan Çinin Azərbaycana marağı indi torpaqlar işğaldan azad olduqdan sonra xüsusilə artıb. Çin şirkətlərinin həm işğaldan azad olunmuş ərazilərdə
ərazilərin bərpa edilməsi fəaliyyətində iştirakı mümkündür. Digər tərəfdən Zəngəzur dəhlizinin açılması Çinin Çinin istehsal etdiyi məhsulların Avropa bazarlarına daşınması üçün daha alternativ bir yolun açılması deməkdir. Və bütün bu qarşılıqlı münasibətlərin pozitiv istiqamətdə inkişafı artıq elə bir mərhələyə gətirib çıxarıb ki, Çin ilə Azərbaycan arasında münasibətlər, iqtisadi münasibətlər daha da fəallaşır, ticarət dövriyyəsi artır. Son pandemiya ilini nəzərə almasaq, pandemiya qədərki dövrdə Çin ilə Azərbaycan arasında ticarət dövriyyəsi daim artan xətlə inkişaf edib və artıq növbəti ildən başlayaraq yenə də iqtisadi artım proqnozlaşdırılır. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə Çin Xalq Respublikasının sədri Si Jinping arasında telefon söhbəti olub. Dövlət başçıları COVID-19 pandemiyası dövründə Azərbaycan və Çinin qarşılıqlı dəstək nümayiş etdirməsi, iki ölkə arasında iqtisadi və nəqliyyat logistika sahələrindəki əməkdaşlıqdan danışıblar.